Adın nədir? Lara. Lara. Croft. Evdə bunlardan nə qədər olduğunu görsəz inanmazdınız. Yəqin bunlar onun üçün əhəmiyyətli idi. Atanın boyuncaqlara həvəsini heç vaxt başa düşmürdü. Bu atamındır. Salam qızım. Əgər sən bu yazıya baxırsansa, deməli, mən ölmüşəm. Sən artıq bilirsən ki, mənim həyatım yalnız işgüzar görüşlərdən ibarət olmayıb. İndi səndən bir xahişim var. Himiko layihəsi üzrə bütün tədqiqatlarımı yandır. Hər şey, bütün yazıları. Bu çox vacibdir. Səni çox istəyirəm. Mən atalarımızın yerini bilirəm. Düz, şeytan dənizinin ortasında. Əsl macəra. Ölüm macəra deyil, tupoy. Bura gəlməli deyildin. Amma yaxşı ki, gəlmirsən. Atam barədə nə bilirsiniz? İndi oxşarlıq görürəm. Və düşüncəsiz. Düşünürəm ki, indiki zamanda hamı ehtiyatlı olmalıdır. İkisini də alıram.